Oruç Dadaşoğlu 8 kuruşuyla devlet ödülü. Artık Elşen Poladov da bir andan sonra 8 kuruşa dahil olacak. Elşen Poladov indi. Biz ikinci yarı final görüşün şahidi olacağız. Bir daha hatırladıram ki her iki döyüşçü judo ve sambo idman növünün nümayəndəsidir. Her iki döyüşçü boğma, ağredici fənlərə möhkəm yələniblər. Və çox güman ki, elə biz indicə bu fənlərin nümayişinin şahidi olacağıq. İndi Tərlan Həsənov qısa xatırlatmalardan sonra döyüşü başlayacaq. Artıq döyüşün başlamasının işarəsi verilib. Elşen Poladov fən işlədərək yerə yıxır və indi isə o Oruc Dadaşova ağredici fən işlətməyə çalışacaq. Mübarizə parter vəziyyətində davam edir. Oruc rəqibini tam nəzarətdə saxlayıb. Çox güman ki, bizi qarşıda gözəl və maraqlı bir görüş gözləyir. İndi hələlik tərəflərdən heç biri nəsə bir fənd işlətməyə meyil göstərmirlər. Parter vəziyyətində özünü yaxşı hiss edir. Elşen Poladov isə mövcud vəziyyətdə bacardıqca layiqli, bəli, artıq Oruc Dadaşov vəziyyətdən çıxsa da Elşen Poladov yumruq zərbələrini işə salıb. Çox güman ki, Elşen Poladov Oruca qalib gəlmək istəyir. Budur Elşen Poladov indi Oruca ardı arası kəsilməyən yumruq zərbələri indirib. Hələlik Oruc bu vəziyyətdə nəzarəti itirməyib. Lakin yenə də görüş Elşen Poladovun üstünlüyü ilə davam edir. Hər iki döyüşçünün çəkisi 100 kilogramdan artıqdır. Daha doğrusu Elşen Poladov Orucdan da bir qədər ağırdır. Odur ki, onun bu ağırlığı yumruq zərbələrində də özünü nümayiş etdirir. Elşen Poladov hələlik elə bir əlverişli vəziyyət seçə bilməyib. Oruc onu nəzarətdə saxlayır. Hop! Budur Oruc fənd işlədərək Elşeni yerə yıxır idi. Çox güman ki, onun ayağına ağırcı fənd işlədəcək. Tərlan Həsənov bu dəqiqələri çox diqqətlə izləyir. Vəziyyət tam dəyişdi. İndi artıq Oruc Dadaşov zərbələr endirməyə mövqe seçib. Hər iki döyüşçü sambo fənnə üstünlük verir. Budur Elşen Poladov Oruc Dadaşovun ayağına ağrıdıcı fənn işlədərək qalib gəlir. Elşen Poladov finalda mübarizəni davam etdirmək hüququ qazanıb. Çox güman ki, ağrıcı fən yəqin bir qədər ağır olub. Bir daha xatırladım ki, bu qarşılaşmada judo, sambo
məktəbinin yetirmələri görüşdülər və Elşən Poladov Orucun ayağına ağrıcı fən işlətmə ilə qələbə qazandı. Ağrıcı fənlə Elşən Poladov qalibdir. Elşən Poladov finalın ikinci sıraçısı. Əziz tamaşaçılar, beləliklə bugünkü yarışlarımızın finalının hər iki sıraçısı məlum olur.